Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 8 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədi, bələdiyyə sənədidir. Yerləşdiyi yer Sabunçu rayon Zabrat qəsəbəsidir. 71 nömrəli məktəbə və bağçıya yaxın məsafədədir. Sağ tərəfdən evin arxasına keçid var və sol tərəfdən də zirzəmisinə giriş var. Qiyməti 73 min manat. Sənədi, bələdiyyə sənədidir. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü çondur, girişdə sol tərəfdə qonaq otağı yerləşir. Və bura hamam və sanitar qovşaq, aksesuarlar da quraşdırılıbdır, hal-hazırda evdə tamamlama işləri gedir. Dəhlizin sonunda solda bir otaq, sağda ikinci otaq. Və girişdə dəhlizdən sağda isə mətbəx yerləşir. Qiymət 73 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 71 nömrəli məktəbə yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Sənədi, bələdiyyə sənədidir. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti 73 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.